Son zamanlarda daha çok gördüğümüz yumurtaların emməməsi, kriptorxizm diaqnozu ilə qarşımıza çıxan xəstələr olur. Və bu xəstələrin biz müayinə elədiyimiz vaxt demək olar ki, bir çox faizini, 90%-nin üstündə olanını əməliyyatda olmadığını görürük. Bu normalda fiziolojik dövr deyirik, o dövrə rast gəlir. Və bunu çox yerdə yumurtası emməyibdir. Bir cərraha göstərin, uşaq cərrahına göstərin və ya göstərdikləri yerdə əməliyyat deyirlər. Bu xəstələrdə fiziolojik retraktil testis dediyimiz vəziyyətlər çox rast gəlir. Nədən irəli gəlir? Orada anadan gəlmə yumurtaları qoruyan bir bağ var. Kremasterik əzələ. O əzələ aktiv olur körpə vaxtı uşaqlar. Ta ki inkişaf dövrünə qədər, puberta dövrünə qədər, həddi bulluq dövrünə gələnə qədər aktiv olur bu. O dövrdən sonra inaktivləşir. Amma o dövrdə bu yumurtalara hansısa bir kənar müdaxilə olduğu vaxt, tutalım ki, uşağın o hissəsinə yox bir şey toxunduğu vaxt, kremasterik əzələ aktiv şəkildə torbaya doğru deyil, kanala doğru çəkməyə başlayır. Kanala doğru çəkməyə başladığı zaman bunu emməmiş test deyə deyirlər və diaqnozunu da belə bu şəkildə tərif edib valideynlərə bunu deyirlər və valideynlər açdıqları zaman yenə o yuxarıda görürlər o yumurtanı və belə hallar yanlış diaqnozlardır. Və ya məsələn UZI ilə diaqnoz qoyurlar. UZI probunun üzərində biraz soyuq bir gel olur. O geli toxundurduğu vaxt yumurtalar qarına doğru, yəni kanala doğru qaçmağa başlayır. Əzələ çəkir onu yuxarıya doğru qorumaq məqsədindən və ya uşağın qarnına bir təpik gəldiyi vaxt qorumaq məqsədindəndir. Bədənini təbiət elə yaradıb ki, uşağın onu inkişaf dövrünə qədər qorusun deyə və yuxarıya kanala doğru çəkib gizlədir. Amma çox yerdə buna kriptorxizm deyilir. Diqqətli olun, kriptorxizm bu deyil. Kriptorxizm anadan gəlmə patologiya olur və anadan gəlmə yumurtalar yuxarıda olur, aşağı emmir, emmə prosesi tamamlanmadığı üçün olur. Diqqətli olun və belə uşaqlarınızı əməliyyat etdirmək və ya yumurtasına zərər verdirməkdən qaçınmağa çalışın. Və bu kriptorxizm deyil. Bu diaqnozumuz fiziolojik retraktil testis deyirik buna.